Kemal. Nə olub? Bu nə aldı? Hər şey yaxşıdır, mama. Kemal haradaydı? Haradan gəlirsən? Kemal, aç qapını. Nə olub sənə, Kemal? Kemal, qorxudursan məni, aç qapını. Oğlum. Ay kişi, uşağa nəsə olub. Qapını döyürəm, açmır. Söz də demir. Dur sən Allah, gedək görək nə olub. Nə olub ki? Halı özündə döyür. Rəngi saralıb, gözləri qızalıb. Sən Allah, bax gör nə olub. Kemal. Aç qapını. Aç qapını. Eşidmirsən, eşidmirsən. Nə olub ki? Aç qapını oğlum. Kemal, aç qapını. Anan da burada narahatdır. Yaxşıyam, mama. Kişi, nəsə olub? Rəngin saralıb. Halın pisdir? Bundan da pis nə ola bilər? Nə olub axı? Ürəyimi üzmə də görüm nə olub da? Oğlumun dərdi bəlli oldu. Necə yəni?
narkotika kurşanıb. Nə? Şəhərindən salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi artıq bir neçə gündür ki, ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti. Bugün səhər saatlarında da Gəncədə bir sıra fəsadlar... Necəsən, oğlum? Səhər saatlarından başlayaraq Gəncədə... Çörə yemisən. ...güclü küləklə müşahidə olan hava şəraiti. Şəhərdə... Onun dadlı yarpağı dolması pişirə. ...və bu Nizami prospektində gördüyünüz bu evin barısı küləyin, güclü külək nəticəsində dağılaraq bu vəziyyətə düşüb. Ümumilikdə şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyindən aldığımız məlumata görə güclü külək nəticəsində şəhər arasında bir neçə gözəl ağacın aşması, eləcə də bir neçə binanın da bölgünün uçması da müşahidə olunmaqlarla hazırda şəhər arasında dəymişlər əlində. Onlar məni bəladan qutardı. Dedilər ki, bir dəfə ilə heç olmaz. Oldu. Bir dəfə ilə oldu, ata. Məni bu bəladan qutardı. Nə olur? Mənə bu bəladan Yeni həyata hazırsan. Hazıram ata.